elm necə yadda qalır? Təkrarlamaqla yadda qalır. Hı. Ümumiyyətlə biz əvvəllər götürdük ki, yəni elmin yadda elm, yəni ümumiyyətlə elm necə olur? Elm iki şeylə əldə olunur. Birincisi, yəni onu əzbərləmək, ikincisi başa düşməklə. Əzbərləmək, ikincisi başa düşməklə. Ona görə mütləq yəni əzbər lazımdır, əzbər öyrənməli ki, insana yəni elm olaraq o qalsın, fayda versin. Çünki ola bilsin ki, sənin öyrəndiyin elm yəni bu gün sənə fayda, yəni ehtiyacın olmasın bu gün. Və yaxud bir ildən olmasın, ola bilsin iki, bir neçə ildən sənə ehtiyac olsun elmə və lazım olan vaxt çıxartmaq üçün nə lazımdır, o vaxtında onu yaxşı öyrənmək. Ona görə sələflər də yəni hətta hədis öyrəndiyi zaman, hətta görürsən hədis isnadı ilə falan kəsən, falan kəsən, falan kəsən və onu əzbərləyən və hətta təkrarlayan. Və bəzən gəlib görürsən evdə ya qoca qarısı, qoca qarıya və yaxud da cariyəyə danışarlar. Onlar deyərlər ki, yəni bunun nə adəti var bizə bunun? Və deyirsə, adət olmasın, mən özüm üçün. Sizə danışmaq məqsədə özüm üçün, özümün yadda qalması üçündür. Və bəzən birisi təkrarlayır, təkrarlayır və oradan o eşidənlərdən biri deyirsə, nə qədər təkrarlasa artıq mən əzbərlədim onu. Və sonra, heç nə demir, və sonra gün deyir ki, bax, dünən əzbərlədiyin hədisi deyə bilərsən mi? Deyir ki, yox. Deyir, elə biz ona görə təkrarlayırlar. Yəni əzbərləmək üçün yox, əzbərləmək bir dəfə əzbərləyir, amma əsas yadda qalması üçün nə olmalıdır? Təkrarlama olmalıdır. Ona görə Şirazi Rahimullah deyir ki, mən gündə 3 məsələ götürərdim. Gündə 3 məsələ götürərdim və evimə çatmazdan əvvəl yol üstündə bir 90 pilləsi olan bir pilləkən var idi. Və 3 məsələni hər pillənin üstündə bir dəfə dayanaraq təkrarlayardım. Və həmin günün neçə dəfə təkrarlanmış olur? 90 dəfə. 90 dəfə təkrarlandıqdan sonra yaddan çıxarmam. Ha, bəzən insan görsən bir dəfə əzbərləyir, elə bilir ki, artıq bilir. Amma sonra bir neçə saatdan sonra görür ki, heç nə yoxdur. Şeyh Rabbani Rahimullah deyilsin, 3 dəfə oxuyor. Amma ki, əzbər, əzbər üçün daha nə olmalıdır, daha çox olur. Hətta Buxar Rahimullah deyirlər ki, Buxar Rahimullah o cür həm hafizəsi güclü idi və eyni zamanda da yəni yadda saxlamağı da yəni güclü olub. Və ona deyirlər ki, yəni sən belə hansı dərmanlar tablet qatırsan ki, deyir ki, mən deyir, onu çox oxumaqdan, çox təkrarlamaqdan başqa bir şey bilmirəm. Yəni, onlar elə düşünürlər, nəsə bu, nəsə qabıl edir. Və, yəni, onu həmçin dəlilərdən odur ki, bəzən deyir, qohumlarına məktub yazanda qohumlarının adını unudurdu. Qohumlarına məktub yazanda qohumların adını unudur, amma o qədər minlərlə, yüz minlərlə kişilərin adını yadda saxlayırdı. Heç birini unutmur. Çünki diqqət yönəlmiş bura. Amma qohumlar isə unutmur. Yəni, ona dəlil ki, yəni, üzərini işləyirdi. Bəli. Bir daha sual var ki, orada dərəcələr məsələsindəki iman, ehsan, o muhsinlər dərəcə, orada bir Quranda adı deyir ki, onlara şərablar veriləcək, onlara zəncəfir qatılır. Hansı ki, sərsəmrullarının, məsələn, belə bir otaq sahibləri var. O dərəcədir, o, biz onlara toxunmalı, toxunlarsa olsa məsələ genişdir. Bir də ki, bir dənə məsələ ki, burada muhsin məsələsində iki ilə bölünməkdə müamilədə ehsan yoxdur. Müamilədə ehsan, onun da xeyri yəni var, yəni burada dayaq olaraq budur. Bu sadəcə ibadətdir, ehsanın məsələsidir, ibadətdir, ehsanın. Yəni, ümumiyyətlə, bunlar hamısı dərəcə İslam, insan birinci dərəcədə, ona görə alimlər dairə şəkildə, Rəhmət İbn Həmbərdən gəlir İslam, sonra ikinci dairə iman, üçüncü dairə, yəni ehsan dairəsi. Yəni, ona görə bunların adları da var. Məsələn, müsəlman, mömin, mühsin, mühsin adlarla məsəl üçün Quranda keçir ki, ثُمَّ أَوْرَثْنَا الْكِتَابَ الَّذِينَ اصْطَفَيْنَا مِنْ عِبَادِنَا فَمِنْهُمْ ظَالِمٌ لِنَفْسِهِ وَمِنْهُمْ مُقْتَصِدٌ وَمِنْهُمْ سَابِقٌ بِالْخَيْرَاتِ Yəni, iman əhlinə bir siniflər keçir, özlərini zülm edənlər, muxtasidlər və bir də öndə gedənlər, öndə gedən, səbiqun bil xeyrat, yəni xeyirli işlərdə bir-birlərinə yarışanlar, ötüşənlər. Və səbiqun bil xeyrat, onlar mühsinlərdir, onlar müqarrabunlardır, onlar ibadurrahməndir, onlar ibadullahdır, onların başqa, yəni eyni təbəqənin bu adlarıdır. Və həmçinin möminlərin adlarından sağ tərəf sahibləri, cənnət əhli, bunlar da möminlərin adlarından keçir. Və onların əməllər müxtəlif olduğuna görə də onların dərəcələri müxtəlifdir. O ki, halı sənə dediyim məsələ, bir Mudaffin surəsində keçir və bir də İnsan surəsində Allah tələ buyurur ki, İnnəl əbrara yaşnabını min kəsin kəyənə mizəcuhə kafura. Əbrarlar, yəni elə bir şərabdan içəcəklik, ora kafur qarışdırılacaq. Ora nə qarışdırılacaq? Kafur, yəni bu ayəni oxuyan insanda sual doğurur ki, bəs xalis kafurdan, yəni kim içəcək? Sonraki ayda Allah təala buyurur ki, aynən yaşrabu biha ibadullahi yufəccirunəhə təfcirə. Yəni, ayn, yəni elə bir bulaqdır ki, kafur,
elə bir bulaqdır ki, ondan kim içəcək? İbadullah, Allahın qulları. Onlar kimlərdir? Muhsinlərdir. Bu birisi isə abrarlar kimlər? Möminlərdir. Deməli, abrar, müminun, saf tərəf sahibləri, cənnət əhli, bunlar müminlərin dərəcəsidir. Onlar kafir qarışdırılan şərabdan içəcəklər. Müxalis kafirdən isə kimlər içəcək? Muhsinlər içəcəkdir. Əgər bir müsəlman imanın 6 şərtində ümumi iman gətirirsə, lakin təfsilatı ilə bağlı maraqlanmır ya da tənbəliyi tənbəliyi var, onun üçün o təhlükə ola bilər, onun maraqlanmaması? Təhlükə, əlbəttə, o baxımdan ki, irəli getməyəcək də, irəli getməsi üçün, yəni o barədə öyrənməlidir ki, iman artdıqca əməllərin artmasına səbəb olur. Amma yox, ümumi olanda yəni o qədər olmur. Yəni ümumiyyətlə bunlar da sözsüz ki, elmlə olur. Bilənlə bilməyən Allah təala Quranda buyurur ki, eyni ola bilməz. Lə yəstəvilləzîne yə'lemûnə vəllezîne lâ yə'lemûn. Heç bilənlərlə bilməyənlər bir olar mı? Yərfəlləhu ləzîne əmənu minkum vəllezîne ûtul ilmə dərəcət. Allah təala sizdən iman gətirənlərin və ilm verilənlərin dərəcəsini qaldırır. Yəni sözsüz ki, bilənlə bilməyən yəni eyni deyil. Yəni bir var insan ümumi bilir ki, insanın qəbir var. Öləndən sonra dilmə var. Amma o birisi isə artıq qəbirdə sorğu-sualın olmasını, qəbirdəki əzabları bilir, nə kimi əzablar var, dəhşətlər var və həmçinin qiyamətdə nə kimi dəhşətlər var, əzablar var. Ha? Bunlar xırda təfsilatını bildikcə sözsüz ki, bunun imanı ilə o birisi imanı bir ola bilməz. Ha, bu səbəblərə görə yəni öyrənməli, təfsilatına girməli. Çünki İbn Qayyim rəhməhullah deyir ki, yəni ümumiyyətlə bəzən ola bilər ki, insan ümumi hidayəti bilsin, amma təfsilatını bilmədiyinə görə yolun yarısında qalsın. Yəni, o çox gözəl misaldır. Bəzən sual da verilir ki, məgər namaz qılan insan hidayətdə deyilmi? Yenə hidayət istəyir. Məsələn, ihtina sıratan müstəqim. Namaz qılan insan bu sözləri deyir. Ona görə deyir ki, biz namazı istədiyimiz zaman hidayəti bir var ümumi hidayət, bir var təfsilat, xırdalını bilmək. Və ona görə deyir ki, yəni bir var insanın ümumi bilməsi, yəni hidayəti bilməsi, yəni yolun özünü bilməsi, bir də var yolun içərisindəki hidayəti, xırdalıqları bilməsi. Bəzən deyir, bir insan bilir ki, bu yol bu ölkədən başqa ölkəyə aparır. Bu yolun başqa, bu ölkədən başqa ölkə apardığını bilir. Amma yolun içərisində nəyə ehtiyac olduğunu bilmirsə, yenə yolun ortasına qırıla bilər. Məsələn, nə qədər su götürməli, nə qədər yemək götürməli, yəni ümumi nə qədər azıq götürməlidir. Bunu bilmirsə, ümumi yolu bildiyi halda yenə yolun ortası səhrada, yolun ortasında artıq qırılacaq. Yəni yeməyi tükənəcək, suyu tükənəcək və orada artıq yol davam etdirə bilmədiyinə görə ona həlak üz verəcək. Və həmçinin bu yollardır, məsələn, misal gətirəm yollar. Məsələn, insan məsələn yoldakı radarları bilmirsə, bir neçəsini keçsə artıq Lişeyniyə gedəndən sonra yenə yolu davam etdirə bilməz. Yəni həmçinin də yəni hidayət yolda elədir ki, yəni bir ümumi insan bilməsi başqa bir şeydir. Və yaxud ümumi yolu bildikdən sonra yəni içərilər xırdalıqlarını bilməlidir ki, onu düzgün yəni başa çatdırması üçün. Ona görə daima ihtina sıratan müstəqim, yəni Allah təaladan ümumi hidayət və eyni zamanda təfsilatını xırdalığında bilmək, istəmək və çalışmaq, yəni düzgün mənbələrdən də araşdırmalıdır. Əgər düzgün mənbələrdən, səbəblərdən tutmasa, yenə alınmayacaq. Əgər bir insan ihtina sıratan müstəqim deyirsə, sonra gidib bidət əhlinin kitabları ilə maraqlanırsa, yenə alınmayacaq. Deməli, dua və dua ilə yanaşı Quran və sünnə sələflərin fəhmi ilə olmalıdır ki, hidayəti tapsın. Bu şeyh deyil mi Rabbim Allah deyil ki, İmam Hüseyin Allah deyil ki, yəni siz Rabbim Allah deyil ki, yəni siz Rabbim Allah deyil ki. Orada ixtilaf var, yəni problem yoxdur. Yəni problem yoxdur, ikisi də yəni caizdir, ikisi də caizdir. Hədisin zahirinə görə Rabbim Allah deyil ki, Şeyh Rahman deyil ki, maniyə yoxdur. Hüseyin Allah deyil ki, həmdə deyilməsində də bir maniyə yoxdur. Bəli. Elmin, bildiyin elmin tətbiqi üçün hansı xüsusiyyətlər lazımdır? Nə eləmək lazımdır ki, bildiyi bir tətbiq eləyəsən? Yəni, tək bir örgənməyəsən, örgənməyəsən, yoxsa da onu tədbiq edir. Əsasən, örgənməyəsən, götürürsən, götürürsən. Amma tədbiqə gələndə yoxdursa o. Nə, əməl yoxdur orada, yoxsa? Bildiyin elmin tədbiqi. Tədbiq gələndə əməl isə əməl etməlisən də. O ki, qaldı, yəni iman gətirməsin, iman gətirməsin. Məsələn, burada oxunan şeylərdə, oxudu məsələlər var. Deməli, artıq bilirsən ki, burada çoxsa iman məsələləsi iman gətirməlisən. Yəni, filan şey artı, elmin artdı, deməli, bilməlisən ki, burada Cəbrə aleyhissalam var, Mikail aleyhissalam var, İsrafil aleyhissalam var,
onlar iman gətirməz. Məsələn, Azrail, yəni belə gəlməyib. Bu elmin artdı. Azrail daha demirsən. Demə, əməl etmək nədir? Azrail sözünü demirsən. Çünki gəlməyib. Çünki Quranda nə gəlir? Mələkün məut, ölüm gəlir, ölüm mələyi gəlir. Deyir, onun adı nədir? Ölüm mələyi. Və ya digər nə bildisə ölümdən sonra olacaq şeylər, sənin orada olan əməlin nədir? Orada etiqaddır. O ki, qaldı digər məsələlərdə hədislər gəlir, əməllər gəlir orada, yəni əməl etməyindir. Əməl gəldisə, əməl etməkdir. Etiqad məsələləsi də ona etiqad etməyindir. Keçmiş materialdan da səbəb məsələsindən istəyirik soruşuq. Yəni, icazəli olmayan səbəb, yəni ki, nə dünya evinə, yəni şəriə evinə olmayan səbəblərdir. Məsələn, sadalarda da nə aldı gözümüzə olur. Orada onun içərisində ola bilər mi, övliya Allah və ya bədir? Hansına ki, ümid edir ki, təsir etmir özləyə. Yəni ki, yəni, ya şəfa verir, ya rizq verir ona. Onları da o sıraya daxil etmək. Yəni, insan istəməsi ki... İstəməsi, yəni ki, o səbəbdir ki, o rizqi verici Allah, amma səbəbi qədirir. Yəni, ümumiyyətlə, onun özündə, nədir ki, ya ona görə bidət deyilir və yaxud da ki, çişir deyilir də. Əgər insan deyilsə ki, Allahım falan kəsən Peyğəmbər sallallahu əleyhi və səlləm üzü hörmətinə, xətrinə mənə ver deyirsə, yəni bu sadədə formanın özü bidətdir. Amma başqa şeylər olarsa, səbəb tutarsa bu şirk olur. Ha, amma ümumiyyətlə deməsi ki, Allahın filan kəsən xətrinə mənə ver. İnsan birbaşa Allahdan istədiyinə görə, yəni burada yəni ittifaqla nədir? Bidət sayılır. Belə formada ya filan kəs çatdır məndə olmalı. Ha, o şirkdir artıq, o böyük şirkdir. Yəni, ya filan kəs, elə uzaqdandırsa bu böyük şirk olmasında heç bir ixtilaf yoxdur. Amma qəbrin yaxınında müəyyən yəni, ixtilaflar kimi var, amma yəni səhih olmalıdır ki, onun özü də böyük şirkdir. Demək ki, misal, ya Rabbi, mən Peyğəmbər salsam, saqqalım, misal, saxladığına görə, saxladığıma görə mənə filan işim üzərdir. Saxladığıma görə? Misal, mən Peyğəmbər salsam, filan üzrünləsin əməl etdiyimə görə, mənə filan işim üzərdir. Yox, təvəssül, səhih təvəssül var, bizdə, yəni, əhsünlə də, düzgün təvəssül insan etdiyi əməllə, yəni, və yaxud da salih insanın duasıdır və bir də ad Allah-u Teala ad və sifətlərini təvəssül etməsidir. Yəni, insanın özü əməli ilə problem deyil. Məsələn, sən laf deməyin ki, məsələn, Allahım, mən sənin Peyğəmbərinə olan sevgimə görə, sənin sevgimə görə filan şeylə bu problem deyil. Yəni, çünki sevgi nədir? Əməldir. Sevgi qəlbin əməllərindən sayılır. Amma o ki, qaldı sən Allahdan filan kəsə görə mənə. Yəni, ona görə Müteyyəmə Rəhməl deyir ki, belə şəkildə insan, istəyən insan elə bil ki, özünə aid olmayan, dəxilsiz bir şeylə istəmişdir. Dəxilsiz bir şeylə. Yəni, bir var sən, yəni, istəmək üçün nəsə səbəb olsun, yəni, etdiyin əməl, Allahım, məsələn, mənim etdiyim ibadətə görə, filan əmələ görə, sənə olan sevgimə görə, rəsul olan sevgimə görə filan işimi düzəl. Yəni, bu əməldir, problemdir, caiz olmalı. Bir də var ki, sən heç eləməmişsən, sən filan göstə görə, onun sənə aliyyəti var. Eləyəm özü. Bir halda ki, biz sadalarımızın müəyyən hissələri bilirik, nə aldı, o deyil. Hansı bir halda bir əlamət olsa ki, filan şey, balaca bir şey, o rizq verir, misal üçün. Yəni ki, başqa bir halda, hansında ki, məlum deyil də bu. Yəni, misal üçün, paltarın üstündə oldusa, o znaqdır, ya başqa bir şeydir. Yəni, burada bilinmirsə, onu biləndən sonra da yəni, ondan tərk olmalıdır o, yoxsa... O sırf belə balaca bir qrupa məlumdur ki, o şirkdir. Ona inanırlar ki, bu olsa, yaxşı olur işləri. Amma bu halda, misal üçün, ondan məlumat yoxdur. O məsələdə... Yox, əgər o sırf burada etiqaddan gedir də. Etiqad eləmirsən, aid deyil. Amma yəni, bilinəndən sonra, yəni, ən azı, yəni, oxşamaq baxımından, yəni, o etiqaddan heç biri olmasa da, etiqad baxımından, yəni, oxşamaq baxımından olmaz. Ona görə, o məsələyə yəni, alimlər toxunur. Sən biri deyir ki, məsələn, maşından üzərliyi asır. Üzərliyi asır, nə onu səbəb tutur, nə onu etiqad edir. Və deyir ki, mən gözəllik üçün asıram. Bunu gözəllik üçün asıram. Yenə alimlər deyir ki, haramdır. Məsələn, çünki bu şey, yəni başqaları nə üçün asır onu? Səbəb olaraq, yəni filan şeydən qorunmaq üçün asırsa, sən onu gözəllik üçün asmağın şirk olması nədir? Haramdır. Çünki başqasının şirkə düşməsə nə olursan, vəsilə olursan, səbəb olursan, o baxımdan. Həmçinə o məsələdə. Yəni, bizdən bəzən görürsün, bilmiyor, başqalarında o səbəbdir, amma səndə isə səbəb deyil. Artıq sən biləndən sonra yenə haram olur daşmağın.
Yani her şeyin əslinə qayıdırıq, əslinə baxırıq o şey nə üçündür? Bəli, nə üçün? Deməli səbəb tutarsa kiçik şeydir, kiçik şeydir. Və təsir etdiyi etiqada dərsə böyük şeydir. Elə belə asırsa yenə nə olur? Haram olur. Əməli ilə dünyanı bəli. Onda necə cəm olur ki, axirət əməli ilə dünyanı istəmək özü ilə belə. O ki, istəməkdən axirət əməli ilə istəmək bizə tərcümə də bizə məsələn qarışdırır. O axirət əməli ilə niyyət məsələsidir. İrad orada keçir ki, bir var məsələ, sual, sual yəni dua eləməkdir də. Bir də var ki, insan iradətül dünya bi amel axir. Orada fərqdir. İradə, iradə qəlbdə olan bir şeydir. İradə, istək. Ona görə bəzi məsələlərin yəni çaşbaş düşməsi səbəb, yəni tərcümə məsələsidir. Burada bax, yəni bax ki, biz ikisinə də tərcümə. Duada da biz nə deyirik? İstəmək deyir. İradədə nədir? İstəmək. Ama fərqli-fərqli şeylər. Bir var istəmək, məsələn, Allahım, məsələn, etdiyim əmələ görə bu filan işim düzəldir. Hətta Şeyh Fovzan Hafizəllah deyir ki, yəni insanın savabından da azalmır. Bəzən sual verirlər ki, yaxşı, mən filan əməlim görə Allahdan filan işim düzəlməsini istədiyimsə, yəni o əməl artıq qalxır arada, savabı itirir, yox. Savabı olduğu kimi qalır, problem yoxdur. Amma bir nə var ki, insan yəni axirət əməli ilə dünyanı istəməsi. Yəni bu istəməsi nədir? Qəlbində niyyətin olması. Məsələn, elmdir. Elmi öyrənir, məsələn, vəzifə imam olmaq üçün. Bu nədir? Əmsə yaxud da digər əməl. Məsələn, Quranı öyrənir, nə bilim falan şey eləmir. Yəni niyyəti, iradətu dünya bi amil axirə. Fəyadında? Yaxşı cəmaat. Şeyh, yaxşı buna kifayətlə Allah təşəkkür edəsiniz.